Ümumiyyətlə, çox vaxt göbələkləri yağışdan sonra boy verən təhlükə adlandırırlar. Bir bunun səbəbini öyrənə bilərikmi sizdən? Bəli, qeyd eləmək istəyərdim ki, təbiətdə, millikdə həm zəhərli, zəhərsiz göbələklər də təbiətdə rast gəlmək olar. Və zəhərli olmayan göbələklərin insan orqanizminə çox müsbət effekti var. Çünki göbələklərin, zəhərli olmayan göbələklərin tərkibinə çox sayılı lazımı vitaminlər, kalsium, dəmir, minerallar və s. mikroelementlər daxildir. Dünyada çox sayılı tədqiqatlara əsasən, dünyada alimlər belə bir qərara gəliblər ki, belə zəhərli olmayan, yəni göbələklərin tərkibinə daxil olan karbohidratlar insan immun sisteminə çox müsbət təsir göstərir. O ki, qaldı zəhərli göbələklərə. Zəhərli göbələklər, yəni dünyada 150 növdən çox zəhərli göbələklər var. Azərbaycanda 100 növündən 5 zəhərli göbələklərdir. Və əsasən göbələklər payız və yaz mövsümündə birinci yağışdan sonra bitməyə başlayır. Ona görə də payız aylarında göbələklərdən olan zəhərlənmələr çox vaxt, yəni bu məsələlər daha aktuallaşır. Ona görə də çox vaxt göbələklərə yağışdan sonra boy verən təhlükə deyilir. Sevinə xanım, göbələkdən zəhərləndikdən sonra yəqin ki, vaxt məsələsi var ki, məsələn, həmin vaxt aralığında müdaxilə olunmalıdır, gecikmə daha da təhlükəli olar. Ümumiyyətlə, hansı tezlikdə müdaxilə olunmalıdır? Deməli, göbələkdən olan zəhərlənmənin inkubasiya, yəni gizli dövrü çox qısadır, bir neçə saatdir və ilk 2 saat ərzində ilk simptomları artıq meydana çıxır. Bu, yəni, ürək bulanmadır, qusmadır, sulu və ya qanlı isxaldır, tərləmədir və s. Gözlər yaşara bilər, görünmə prosesi pozula bilər və s. Və əgər bu İlk 2 saat ərzində olur. Əgər zəhərlənməni tez aşkar eləmək olmursa, onda gedişat daha da çətinləşir və artıq göbələk tərəfindən ifraz, zəhərli göbələk tərəfindən ifraz olunan zəhərli toksinlər, onlar bağırsaqdan qana sorulur və artıq sinir sisteminə də çox böyük mənfi təsir göstərir və beləliklə insanda qıc olma və qıc olma da müşahidə oluna bilər. Bəs insanlar niyə ölürlər, xüsusən də göbələ ilə zəhərlənəndə? Məsəl üçün, 2 az yaşlı dünyasını dəyişdi, onun atası da zəhərlənib göbələkdən, anası da bugün xəbər çıxdı ki, göbələkdən zəhərlənib. Yəni, belə deyək. Biz arzuluyuruq ki, təbii ki, indi tez sağalsınlar, amma dünyasını dəyişənlər niyə? Dünyasını dəyişir, yəni göbələkdə, zəhərlənmədə. Mən yenə də deyirəm ki, əgər tezlikdə, yəni ilk 2 saatda müdaxilə olsa, əgər artıq zəhərlənmə 9 saat keçib, 9-14 saat ərzində keçibsə, vaxt itkisi olubsa, onda 20% ehtimal var ki, yəni letallıq nəticə olar. Onda belə çıxır ki, dünyasını dəyişən uşaqlara gec müdaxilə olunub. Çünki əgər tez müdaxilə olunsaydı, bəlkə də yaşayardılar. Bəlkə də xəstə özü gec müraciət edib, yəni ki, tibbi yardım. Elə o baxımdan deyirəm. O baxımdan, bəli. Yəqin həkimə gec müraciət olunub. Sevinə xanım, bəs uşaqlarda immunitet daha güclüdür deyirlər. Nəyə görə bu daha uşaqların ölümünə səbəb olub göbələk zəhərlənməsi? Bəlkə heç gecikmə halı olmayıb? Yox, mən yenə də deyirəm ki, yəni ki, o ki, ifraz olunan zəhərli göbələklərdən, göbələklərlə ifraz olunan toksinlər, onlar əgər birinci ilk 2 saat ərzində onlar mədə bağırsağın selikli qişasına təsir göstərir. Bu, qastroenterotrop təsirdir. Yəni ki, elə bir problem yaranmır və
problem yaranmır. Bu yüngül zəhərlənməyə gətirir, çıxarır. Əgər artıq toksinlər 9 saat ərzində keçibsə, 9 saat artıq keçibsə və toksinlər artıq qana sorulur, artıq qanda proses gedir, qanda fermentlərin dəyişilməsi gedir. Yəni məsəl üçün aminotransferazan miqdarı 1.5 və yaxud 2-yə yaxın dəyişilir, miqdarı dəyişilir və bu da artıq buna ona gətirir, çıxarır. Həm qaraciyərdə həm böyrəkdə proseslər gedir və bu uca artıq orta zəhərlənmə sayılır. Əgər artıq vaxt itkisi 14 saat kimi qalxır, onda bu ölümlərdə nəticələnə bilər. Deməli, zəhərlənmə zamanı qanın tərkibində olan dəyişikliklər nəyə nəticələnə bilər? Mən qeyd elədim artıq ki, qanda dəyişikliklər əsasən ferment dəyişiklikləridir. Yəni, bu da əgər yüngül zəhərlənmə gedibsə, bu da aminotransferazanın və yaxud bilirubinin qanda olan fermentlərin miqdarı aşağı enmir, eyni səviyyədə qalır, onda bu yüngül zəhərlənməyə gətirir, çıxarır. Əgər qanda artıq aminotransferazanın miqdarı 1.5-ə 2-yə qalxırsa, bilirubinin miqdarı qalır, onda artıq orta zəhərlənməyə gətirir, çıxarır. Əgər proses daha şiddətli gedir, artıq bilirubinin də aminotransferazanın da miqdarları səviyyədən çox referans səviyyələrindən çox qalxır, bu artıq onda artıq xəstəyə hemodializ ya da plazmafarez olunmalıdır mütləq şəkildə. Səbinə xanım, hər hansı bir qida məhsulunu alanda istehsal tarixinə, bitmə tarixinə baxırıq və yaxud da qoxusundan, rəngindən onun nə vəziyyətdə olduğunu bilə bilirik. Bəs göbələyi seçəndə nələrə diqqət eləməliyik? Göbələkləri seçəndə burada ilk növbədə onların tamlığına, yəni rənginə fikir verməliyik. Bir də göbələkləri yığılmasında və saxlanılmasında mütləq bütün təhlükəsli qaydalara riayət olunmalıdır. Göbələkləri mütləq alüminium istehsalı olan qablara yığmalıyıq və soyuducuda saxlamalıyıq və əgər artıq 3 gündən çox keçibsə, həmin göbələkləri artıq istifadəyə verilməməlidir. Satışa verilməməlidir. Zəhərlənmə zamanı təcili yardım gəlir, onun İlk yardımı nədən ibarət olur və ya əslində necə yardım göstərməlidir? Deməli, ilk yardım nədən ibarət olmalıdır? Bu da mədənin, mədə bağırsağın yığılmasından ilk növbədə sonra aktivləşdirilmiş kömürdən istifadə mütləq xəstəyə verilməlidir. Sonra çoxlu mayədən istifadə olunmalıdır və təbii ki, xəstə yatağa yerləşdirilməlidir. Bu ilk yardım. Səbinə xanım, bu təcili tibbi yardımın eləyəcəyi şeylərdir. Bəs bunu evdə də bu dediklərimizi, sadaladıqlarımızı ev şəraitində elədikdə? Ev şəraitində eləmək mümkündür. Adətən ağartı məhsulları hiss eləyəndə ki, zəhərlənmə var. Adətən ağartı məhsulları verirlər həmin xəstəyə. Bu doğrudurmu? Doğru yanaşmadırmı? Süd, qatıq və s. Yox. Doğru yanaşma deyil. Yox. Göbələkdən olan zəhərlənmədə düzgün yanaşma deyil. İlk addımlardır. İlk mərhələlərdə.